Göyçayda daha bir şəhidin anım günü qeyd olunub. Eldar Bağıroğlu Şirinov 2001-ci il iyulun 12-sində Göyçay rayonunda anadan olub. Azərbaycan ordusunun əsgəri olan Eldar Şirinov 2020-ci il sentyabrın 27-sində Azərbaycan Silahlı Qüvvələri tərəfindən Ermənistan işğalı altında olan ərazilərin azad edilməsi üçün başlanan vətən müharibəsində savaşıb. Eldar Şirinov oktyabrın 6-sında şəhid olub. Göyçay rayonunda dəfn olunub. Azərbaycanın ərazi bütövlüyünün təmin edilməsi uğrunda döyüş əməliyyatlarına qatılan və hərbi hissə qarşısında qoyulmuş tapşırıqların icrası zamanı vəzifə borcunu şərəflə yerinə yetirdiyi üçün Azərbaycan Prezidenti İlham Əliyevin sərəncamlarına əsasən Eldar Şirinov ölümündən sonra vətən uğrunda Füzulinin azad olunmasına görə və igidliyə görə medalı ilə təltif edildi. Ailə üzvləri bildirir ki, Eldar vətənpərvər, bayrağını sevən gənc idi. Oxuduğu kollecdə də sinif nümayəndəsi idi. Kəndimizdə hamının Eldarla bağlı xoş düşüncələri var idi. Elə hərbi xidmətdə də yüksək mədəni keyfiyyətləri ilə fərqlənirdi. Həm yaşarkən, həm də bu dünyadan köçəndə də öz adını da, bizim adımızı da uca etdi. Allah rəhmət eləsin. Etibar Bəşirov, Göyçay naminə.